Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Separatçılar Xankəndində hərbi vəziyyət elan etdi. Qarabağda qanunsuz fəaliyyət göstərən qondarma terrorçu rejim hərbi vəziyyət elan edib. Bu barədə terrorçu qruplaşmanın lideri Araik Arutyunyan açıqlayıb. Məlumata görə dekabrın 12-sindən etibarən Laçın dəhlizinin bağlanması ilə əlaqədar yarana biləcək təhlükələrin qarşısının alınması məqsədi ilə ərazidə hərbi vəziyyət tətbiq olunub. Sülh məramlıların müvəqqəti nəzarəti altında olan ərazilərdə ermənilər üçün sərbəst hərəkət etmək hüququ da məhdudlaşdırılır. Həmçinin qeyd olunan ərazidən çıxmaq üçün xüsusi rejim qurulur. Bundan başqa təşkilat və bəzi qurumların da fəaliyyəti dayandırılır. Bununla bağlı operativ qərargah yaradılır və Ruben Vardanyan onun idarə olunması üzrə rəhbər təyin edilir.